Xəbər verildiyi kimi oktyabrın 9 akşam saatlerinde Hövsanda 28 yaşlı Ələskərov Çərkəz Əfrailoğlunun amansızlıqla qətlə yetirilməsi hadisəsi baş vermişdi. Qafqaz İnfo xəbər verir ki, Çərkəz uzun müddətdir idmanla məşğul imiş. Hadisə isə belə baş verib. Həmin gün 16 yaşlı iki yeniyetmə taksi fəaliyyəti ilə məşğul olan Çərkəzin avtomobilinə əyləşərək onları Hövsana aparmağı bildiriblər. Hövsanda Baxça küçəsi adlanan əraziyə çatanda yeniyetmələr Çərkəzin boğazını bıçaqla kəsərək ona 40'a yaxın deşizi xəsarət yetiriblər. Daha sonra isə Çərkəzi maşından yerə salıb avtomobili də götürərək hadisə yerindən qaçıblar. Lakin az sonra qətli törədən şəxslər polis tərəfindən tutularaq istintaqa cəlb edilib.